Reklam fasiləsi bitdi, futbol saatı davam edir, digər oyunlarımıza növbə çatdı və diqqət çəkən oyun, daha doğrusu xüsusilə nəticəsi diqqət çəkdi bu oyunun, Sumqayıt da baş tutdu. Sumqayıt öz meydanında Qəbələ ilə qarşılaşdı və maç bərabərə bitdi. Elvin Əsgərovun fiti səsləndi, oyun başlayır. Elə qeyd etdiyimiz kimi təhlükə olur, ola Ramazanov irəliyir. Ramazanov nə edəcək? Pərdiz Fərcad Azadla oynayır. Azadın ötürməsi Ramazanovun başla zərbəsi top qapının yanından keçdi. Ramazanovu qeyd etmək istərdim. Moldova ilə görüşdə qolla vurmuşdu və indi daha bir baş zərbəsi bu da Fərdiz Fərcad Azad. Bir qədər əvvəl də izlədik. İki epizodda əksindən sonra başla qapı istiqamətində zərbə endirilmişdi. Fərdiz Fərcad Azad əla ötürmə. Amma Ramazanov istiqamətinə onun zərbəsi bu dəfə nə hiss etdirir? Biz nəyi görə bilirik? Meydanda Ağabal Ramazanovun zərbəsi Popovic. Mükəmməl seyf. Ağabal Ramazanovun zərbəsi qollanır. Slavik Alxasovla oynadı. Slavik Alxasov istiqamətinə əla ötürmə. Slavik cərimə meydançasına girdi. Uğur Pamuk vurdu gol. Uğur Pamuk vurdu gol. Pərviz nəhayət gol gəlir. 1-0 oyunun 29-cu dəqiqəsi. Arda-arda zəncirvari səhvlər getdi burada Qəbələ futbolçularında və bunun da nəticəsi o oldu ki, Sumqayıt komandası hesabı açdı, 29-cu dəqiqədə qol vurdu komanda və indi izləyəcəyik, həmin təkrarda izləyəcəyik. Baxın, Arif Daşdəmirovun bu episodda səhvi və Alxasovun ötürməsi fikir verin. İkim, amma səhvlərlə olur, Zirə ilə oyunu xatırlamaq kifayətdir, Zirə ilə görüşdə çox səhvlər. İndi Qəbələ üçün əla şans var və bu da o səhvlərdən biri. Bu da avtogol, yenidən avtogol. Cəmil Hacıyev yenə. Yenə Cəmil Hacıyev. Nələr baş verir? Cəmil Hacıyev yenə əlləri ilə üzünü tutur, artıq ikinci dəfədir ki, çempionatda. Bəli, ardarda iki oyundur ki, avtogol. Çox arzuolunmaz aldı. Çox arzuolunmaz aldı. Edib ilkini ilkisə də indi hücum təhlükəli ola bilər. Mirza Hüseyin Portopaz fərqlə yandan keçir. Abalar Amazanov irəlləməyə çalışır. Top gözləyən Emin Mehdiyev var onun istiqamətinə. Emin Mehdiyev asma olacaq. Qapı önünə asma və gol! Gol, gol, gol! Pərviz artıq ikinci golu vurur Sumqayıt futbolçuları. Qolun müəllifi Abalar Amazanov, millimizin üzvü bu dəfə də fərqlənir. Bəli, bir qədər əvvəl söylədiyim fikir, birinci hissədə baş verənlər ikinci hissədə təkrarlansa təəccüblənmərəm. Yenidən Sumqayıt hesabda önə keçir, hörmətli tamaşaçılar. Hesabda önə keçib komanda, başla zərbə olacaq və gol! Samir Zərgərov, Samir Zərgərov hesabı bərabərləşdir, 71-ci dəqiqə. Bu nə oyundu? Çox maraqlı, çox maraqlı oyundu, həqiqətən maraqlı oyundu və əvəzləmədən meydana çıxan futbolçu Samir Zərgərov hesabı bərabərləşdirir 71-ci dəqiqə. Bəli, bu oyunda heç-heçə qeyd alındı. Bilmirəm, həm Sumqayıt tərəfi üzülür, həm Qəbələ tərəfi. Sözsüz ki, baş məhsələrin də açıqlamaları bu yöndədir. Mən Ceyhun sənlə başlamaq istəyirəm. Bir anlıq Qriqarçukun vəziyyətini təsəvvür eləmək istəyirəm. Mənə görə, yəni, baş məhsəsi Ukrayna millisindən böyük ölçüdə bəllidir ki, aldığı dəvət artıq şanslarını itirib o mövqəyə. Eyni zamanda öz səhvlərinin də böyük rolu oynamaqla Avroliqadakı şansları da demək olar itib, yəni bu adamın. Bir yandan da baxırsan, Qarabağdan, Azərbaycan çempionatında çempionluq şansları da ciddi zərbə altındadır. Yəni, motivasiyasız bir baş məhsəsi var ortada və yekun nəticədə budur ki, 5 oyundur bu komanda qələbə qazana bilmir. Sən bilirsin necədə, bu Avroliqa ərəfəsində, yəni öncəsi və sonrası əslində Qarabağın və Qəbələnin xal itirilməsi normaldır. Amma artıq ardıcıl qələbəsiz seriya bu məncə çox oldu. Mənə görə mənim şəxsi fikrimdir, bütün bu nəticələr, meydanda sərgilənən o xaotik futbol onu göstərir ki, Qəbələ futbol klubunda komanda daxili ab-hava yaxşı deyil. Mən buna 100% əminəm. Hətta klub rəsmləri açıqlama versələr ki, yox, belə deyil, mən inanmayacaq. Baxın, Qriqarçukun əlində çox geniş bir heyət var. Demək olar ki, o heyətin konkret bəzi hissələri, 6-7 nəfər qoyub kənarda oynatmır. Və bəzi öz gətirdiyi əsasən də Ukrayna legionerləri hər oyunu oynadır. Zəif də oynasalar oynadır, ortabab oynatsalar da oynadır, yaxşı oynayırlar, yorulurlar, yenə oynadır. Bu yol verilməzdir. Baxın, bəzi futbolçular var, demək olar ki, oynanmırlar. Asif Məmmədov, mövsümün əvvəlindən bəri oynatmır, indi birdən-birə oynadır. Fuaresko, aylarla oynatmır, indi oynadır. Yəni, Vagif Cavadov, Vüqar Nadirov. Mən bugün Bəhmən Əsənovun rəvan başmaya çox gözə açılaması var ki, Qəbələnin ehtiyat oyunçular skamyasında elə futbolçular oturub ki, biz onları ancaq arzulaya bilərik.
Yəni Vüqar Nadirov, Vaqif Cavadov oynaya bilməzmi bu çempionatda və ya onlarla Qəbələ qələbə qazana bilməzmi? Əlbəttə qazana bilər. Bu onu göstərir ki, bu komandada baş məşqçi futbolçuları arasında ayrı seçkilidir. Baxın, indi 17 dəqiqəyə Sumqayıt müdafiənin mərkəzindən 4 qol vəziyyəti yaratdı. Oyundan sonra Qriqarçuk deyir ki, cinah müdafiəçilərimiz bərbad oynadı. Çünki cinah müdafiəçilər ikisi də yerlidir. Amma mərkəzdə oynayanlar ikisi də digər yerdir. Stankovicinə Vernidub. Vernidubu bizim futbol, digər Azərbaycanın Ürfanın ayağına verir. Nəyə görə? Əlbəttə orada bir qolda Ürfanın səhvi var idi. Amma 4 qol vəziyyətində Vernidubun səhvi var idi. Vernidubun səhvini demir. Futbolçu baxır ki, qardaş, legioner də Ukraynalı da səhv edir, Azərbaycanlı da. Azərbaycanın səhvini deyir, Ukraynalı səhvini demir. Və ya Azərbaycanın 5 səhvini deyəndə Ukraynalının 1 səhvini deyir. Ayrı seçkilik edir. Komandada məncə çox ciddi ab-hava körlanıb və mənə görə də rəhbərlik artıq məsələyə müdaxilə etməlidir. Qriqarçuqla ciddi söhbət olunmalıdır. Yəni çempionluq artıq əldən gedir. Tarbəy, eyni vəziyyəti Qarabağla, daha doğrusu Qarabağla Qəbələni eyniləşdirə bilərik mi? Bəlkə də birinci mövsümləridir, nə baxımından deyirəm. Yuxarı aşağı baxsaq, Qəbələnin də əlində oyunçu ehtiyatı yetəri qədərdir Qarabağında. Amma Qarabağ bundan iki tərəfli yararlanır və yetəri qədər futbolçularına istirahət verir, müəyyən gedişlər edir. Amma Qəbələdə davamlı nəticələr, yəni Ceyhunun da xüsusi yəni, vurguladığı kimi həqiqətən yəni, düzgün vurguluyor ki, artıq həm fiziki yorğunluq, həm də artıq əsəblər bir-birini pozmağa başlayır ki, bu da komandanın ab havasını ciddi şəkildə yəni, poza bilər, yekun nəticədə ola bilər ki, arzulanan Qəbələ rəhbərliyinin arzuladığı həmin çempionluq demək olar əldən gedib. Mən öz adıma bildirirəm, hər zaman fikirlərimizi bildirmişik və heç kim də inciməsin. Burada ən böyük səhv Qriqarçuqla yanaşı onlardan da öncə Qəbələ rəhbərliyinindir. Bir qədər əvvəl Neftçi ilə danışdıq. İndi Samir Əliyevi dəyişdilər, Əsgər Abdullayev gəldi. Amma vaxtilə də jurnalistləri xəyanətkar adlandırırdılar və yaxud da tənqidləri qərəzli adlandırırdılar. Qriqarçuqun bundan sonraki açıqlamalarını deyim mi sizə? Artıq bildirəcək ki, 3 səhvəyə mübarizə aparırdıq. Avroliqa, ölkə çempionatı, kubok və indidən də Qriqarçuqa mənim cavabım bu olacaq ki, Neftçidə biz çalışdığımız dönəmdə Avroliqanın qrupunda çıxış elədiyimiz vaxt həmi çempion olduq, həmi kuboku götürdük və eyni zamanda ötən mövsüm Qarabağ Avroliqanın qrupunda çıxış edəkdə Qızıl dubl da qazandı, həmi çempion oldu, həmi kuboku götürdü. Bunlar hamısı bəhanələrdən başqa bir şey olmaz. Baş məşqçi ki, hiss elədi ki, rəhbəri bir qədər, demirəm zəiflik, bir qədər belə ipin buraxıb, o baş məşqçi orada işləyə bilməz. İstəyir Qriqarçuq olsun, istər yerli məşqçi olsun. Qurban Qurbanova bir qədər, 1-2-3 həftə bundan öncə misal gətirdik. Bu qədər uğur qazanan son 1-2 ildə Qurban Qurbanov, İctimaiyyətə bildirir ki, klub rəhbəri ilə diyaloq mütləqdir. Amma bu diyaloq artıq, Ceyhun bəy də bildirdiyi kimi, Qəbələ rəhbəri ilə Qriqarçuq arasında artıq yoxdur. Və olmamasının da nəticəsi 5 oyuna qələbə qazanmamaq Qəbələ kimi bir komanda üçün bu outsider nəticəsidir və Allah bundan sonrasını qorusun. Mən yəni ki, Qəbələ klubunun rəhbəriyi artıq Açıq bunu bildirim, yumruq stola vurmalıdır və Qriqarçuqu hesabata çağırmalıdır və pulların qazanırlar, hər bir şəraitləri var. Buna uyğun da nəticəni verməlidirlər. Artıq Qarabağ çempiondur demək olar ki, çünki Qarabağı çempionluqdan ancaq özləri edə bilər. 9 xal oyundadırlar. Bu katastrofik bir ikinci yerlə xal fərqidir. İstər Qəbələ, istər indi. Keçid alaq bu oyunda da epizodlar var idi. Keçid alaq həmin epizodlara və birlikdə baxaq görək hansı məqamlar şübhəli idi və yaxud hansı məqamlara aydınlıq gətirmək lazımdır. Sumqayıt Qəbələ oyununda da epizodlar var. Həm hakimlə bağlı, həm də ümumiyyətlə komandaların hücumları, oyuncuların taktiki gedişləri ilə bağlı şərhlərimiz olacaq, müzakirələrimiz olacaq və başlayırıq ilk epizodumuzdan. Burada nələr yaşanır? Sumqayıtın hücumu zamanı Emin Mehdiyevdir, səhv etmirəmsə, yəni yerdə qalır, amma Qəbələnin hücumu davam edir. Yekun nəticədən sonra, yəni hücum qurulur. Sonda və burdan sonra hakim
Sumqayıtın futbolçuları topu meydandan çıxarırlar və ondan sonra hakim Emin Mehdiyevin yanına doğru yönəlir. Bu oyunun səhv eləmirəmsə baş hakimi Əskərov idi və ümumiyyətlə Əskərova hakimlər komitəsi tərəfindən bu qədər sevginin olması başa düşülən deyil. Çünki Qarabağ Inter oyunundan sonra heç bir cəza tətbiq olunmadı Elvin Əskərova. Bu epizodda da fikir verin. Açıq şəkildə Ricardinho-dur səhv eləmirəmsə, Qəbələnin 20 nömrəli futbolçusu tərəfindən açıq şəkildə burada Emin Mehdiyev topsuz götürüldü və birbaşa burada cərimə zərbəsidir. Amma baş hakim cərimə zərbəsi vermədi və oyun davam olunur. Oyun davam olunur və davamı da gəlsin, açıq şəkildə cərimə zərbəsidir burada. Davamı amma da gəlsin. Köməkçi hakim də görür. Təbii ki, orada birbaşa tək baş hakimin yox, köməkçi hakimin də yanındadır və köməkçi hakim də baş hakimə kömək edə bilərdi, amma etmədilər. Niyə etmədilər? Yəqin özləri bilər və oyunun inspektoru bilər. Bunun davamını yetirək, fikir verin. Burada xüsusi bir məqama mən toxunacağam. Qəbələ topu vermək istəmir, bir-birdir və fikir verin, burada nə baş verir? Bu məqama mən toxunmaq istəyirəm. Bu zərbə Sumqayıtın futbolçusunun bu zərbəsi topu kənara çıxarmağı yox, sadəcə baş hakimə hörmət edir, hakim tərəfə vurmur bunu. Birincisi, qayda nəyi deyir? Futbolçu hakimin icazəsi olmadan topu kənara vura bilməz. Bu artıq həm hakimə itirazdır, həm Qəbələ klubuna fair play qaydalarını riayət etməməsinə görə itirazdır, amma mən burada Qəbələni günahlandırmazdım. Elvin Əskərov, epizodu saxla orada və hər hansı bir problemdə yaşama və bu hərəkətlərdə sənə qarşı meydansıda olmasın. Yəni, bu çox hakimin köbut səhvi idi və bunun davamı qol epizodunda da biz yəqin ki, toxunacaq. İnşallah. Digər epizoda keçid alaq, Tahir bəy. Burada ikinci epizoddur. Burada nələr yaşanır? İndi baxacaq. Offside verilir. Offside epizodu. Burada təkrarda daha aydın görünür ki, hakim səhvə olur. Artıq burada heç mənim müzakirə ehtiyac da yoxdur. Nəyə görə? Çünki artıq xətt var. Və eyni zamanda bundan öncəki oyunda köməkçi hakimi biz alqışladıqsa, burada açıq şəkildə fikir verin, buradan futbolçu birbaşa təkbətək çıxa bilər qapı tərəfə və hakimin, köməkçi hakimin çox kobud bir səhvidir, bağışlanmaz bir səhvidir. Çünki öz meydançasında hər hansı bir oyundan kənar vəziyyətindən söhbət gedə bilməz. Deməli, mövqeyini düz seçməyib. Üstə gəldə tək meydançıdan burada yox. Fikir verin, bu futbolçuya fikir verin. Öz meydançasındadır və hakimlik, köməkçi hakim adına çox kobud bir səhvdir. Burada mən baş hakimi bir o qədər də qınamıram, çünki o köməkçi hakimə inanmalıdır. Amma bir qədər Elvin təcrübəli olsaydı, ən azından bu xətti görə bilərdi, oyunu özlərinə götürə bilərdi. Amma onun üçün də gərək Elvin Əskərov yox, ən azından Tovu Bəhramov və Eldar Əzimzadə olasın. Digər epizoda keçid alaq, Tahir bəy. Orada üçüncü taktiki cəhətdən bağlayaq kadrımızı. Və ilk qoldur. Daha doğrusu, Sumqayıtın qoludur. Sumqayıt hücum edir. Slavik Alxasov cərimə meydançasına daxil olur və ötürmədən sonra Uğur Pamuk topu qapıdır. Bunun təkrarı var yəqin ki, fikir verin. Burada bir məqamı mən vurgulamaq istəyirəm. Davamı gəlsin bir qədər. Ümumiyyətlə, Qəbələnin bəxti gətirdi ki, bu oyunu 2-2 bərabəriyə qaldılar və Sumqayıtın təcrübəsizliyi, baş məhsinin təcrübəsizliyi mənə ilə gəlirdi ki, bu oyunda bir qədər nizamlandı və burada da çox fikir verin. Adi bir epizodda futbolçunun önünə keçir və bütün Qəbələ futbolçuları hamısı sanki oyundan kənar vəziyyətdə futbol dilindən deyək. Ümumiyyətlə, 75 dəqiqə Qəbələnin futbolçuları piyada futbol oynamaq istəyirdilər meydansada və bunun da məntiqi nəticəsi olaraq qol oldu və ümumiyyətlə, Sumqayıtı mən bu oyunda alqışlayıram. Çox gözəl oynadılar, epizodlar da var idi və mənə gəlir ki, Sumqayıtı xilas eləyən bu epizodda yox. Bundan öncəki epizodda Popovic oldu, amma istənilən halda Sumqayıt bu oyunda iki xalı itirdi. Sənə bu epizodu yenə verə bilərikmi, Zəhmət olmasın? Buyur, buyur. Mən nə demək istəyirəm? Yəni, bu epizodda Qriqarçuk oyundan sonra iki cinah müdafiəçisinə irad tutur. Bəli.
Amma mərkəz müdafiəçilərinə fikir verin. 3 mərkəz müdafiəçisi var orada qapı önündə və hər biri də topa baxırlar. Mən bayaq dediyim söz, yəni Vernidouba heç nə demir, Stankovic heç nə demir. Ürfanın üzərinə düşür və ilk sən sonra da Ürfanı dəyişdi. Yəni ədalətsizlik demək istəyirəm buna. Məncə də yəni vurğuladıq bu barədə ki, bu problemləri yaradır. Digər epizodlarda da, yəni Sumqayıtın ikinci qolunda da Ceyhun, sənin vurğuladığın məqam göz önünə gələcək. Və Sumqayıtın bu da ikinci qoldu, səhv etmirəmsə, bəli. Yəni həmin burada bir az da bir gedək fikir verin. Necə Sumqayıtın futbolçuları artıq mərkəzdən hücuma keçirlər və istiqamət ümumiyyətlə qapıdadır. Samir Abbasov kluba gələndən sonra Sumqayıtın hücumları daha kəsərli olub, sürətli olub və bunun da davamı olaraq fikir verirsinizmi? Heç kim rahat qarşılamır. Hərəsi fikir verin. 1, 2, 3, 4, 5, 6, 7 futbolçusu var. Komandanın 90% müdafiədədir, amma heç kim heç kimi tutmur və Qəbələ sanki... Tamir, 70... sözünüzə qüvvət. Yəni, Samir Abbasov gələndən sonra yəni, ölən bir komanda dirildi. Mən baxıram Sumqayıtın futboluna. O qədər dinamik futbol oyunlar ki, mən şəxsən ləzzət edir mənə. Mənə elə gəlir ki, azarkeşlər bundan sonra Sumqayıtın ev oyunlarında dolduracaqlar. İrəlidə Pərdiz, arxasında Uğur. Solda Ağabalı, ümumiyyətlə Ağabalı bu oyunda da qolunu vurdu, bir neçə qol vəziyyəti yaradırdı və sübut edir ki, əslində Azərbaycanda Ruslan Qurbanov, Məhəmməd Qurbanov kimi yarım fabrikat futbolçuları milliləşdirmək lazım deyil. Özümüzdə futbolçular var və bu cür futbolçuları biz irəli çəkməliyik. Emin Mehdiyev çox uğurlu gediş edir Samir Abbasov. Çox maraqlı ki, Emin Mehdiyev Neftçidən bəri hamı müdafiənin cinahında oynadı, sağ cinah müdafiəçisi. Emin Mehdiyev gözün açandan hücumçudur, hücuma meyilli futbolçudur. Onun yeri ya hücumun mərkəzli ya da ki yarım müdafiənin cinahıdır. Və bu oyunda da çox effektli alındı Emin Mehdiyevin müdafiənin yarım müdafiənin cinahında oynamağı və mənə elə gəlir ki bundan sonra artıq həmin mövqədə oynayacaq Emin. Seyhan bəy, gözəl məqama, gözəl məqama toxundun. Birinci məqam Qriqarçuk heç kimə yox özünə etiraz eləsin və klub rəhbəri də Qriqarçuka etiraz eləsin. O ki qaldı Emin Mehdiyevə. Mən Əsgər Abdullayevin indi durumunu təsəvvür edirəm ki, mənim əlimdə Emin Mehdiyevim olsaydı, Elvin Yunusov olsaydı və digər futbolçular ki, lazımsız olaraq Neftçidən yola saldılar və təbiidir ki, o futbolçular layiqli futbolçulardır, Azərbaycan futbolunun gələcəyi ola bilərlər və olmalıdırlar da. Bu Qəbələnin qoldu, Tarih. Qəbələnin qoldu, bunun davamı... Var, yəni təkrarı göstərir. Gəlsin davamı burada, bir məqama mən vurgulamaq istəyirəm, amma bunun əvvəlindən yoxdur, səhv eləmirəmsə epizod. Yəni əvvəlindən budur. Əvvəlindən budur. Burada bir məqama mən toxunmaq istəyirəm. Emin Mehdiyev ekranda görünmür. Öz tərəfində, sağ tərəfdə, Sumqayıtın sağ tərəfində zədə almışdı və elə bu epizoddan sonra da əvəzləndi. Və Sumqayıtın futbolçularının təcrübəsizliyi, meydançada Kirtaqanov var, komandanın kapitanı Vüsal var, çox həqiqi mənada komandanı idarə etməli idilər. Burada Qəbələnin birinci qolu avtogol oldusa, burada da bir qədər gözlədilər ki, Qəbələ topu çıxarda bilər meydançadan, çıxartmadı. Amma burada mən Qəbələni günahlandırmıram. Sadəcə futbolçular Sumqayıtın sona qədər oynamalıydılar və bu yöndə də əsasən Kirdiqanov təcrübəli bir futbolçu kimi komandanı öz arxasından aparmağı bacarmalıdır. Bu oyunla bağlı epizodlarımız yekunlaşır, amma digər bir oyun var ki, sözsüz ki, həmişə diqqət mərkəzində olur. Qarabağın oyunu idi. Həmin oyundan bir neçə epizodumuz var. Ümid edirik ki, Tahir bəy bizə həmin maçla da bağlı diqqət çəkən açıqlamaları olacaq və doğru şərhlər bildirə biləcək bizə. Bu həmin oyundan epizoddur. Almeydanın çobudluq etdiyi və yaxud Almeydanın hərəkətinin, Tural Axundova qarşı hərəkətinin bunun davamını gəlsin. Sarı vərəq çobudluq kimi qiymətləndirildiyi həmin epizoddur. Burada bir qədər böyük ekrana gəlsin bu epizod, burada saxlayaq. Və mübarizə gedir. Oyunun baş hakimi, səhv etmirəmsə, Orxan Məmmədov idi. Və hörmətli FIFA referisi Orxan bəy. Meydançıdan kənarda cərimə zərbəsi ola bilməz. Almeyda rəqibə, bəli, ondan əvvəl baxdıq, ikili mübarizə gedir. Orada cərimə yoxdur. Və ikisi də meydançıdan çıxırlar. Kəpəzin futbolçusu topu atır, Almeyda gedişir və meydandan kənarda rəqibə qarşı kobudluq edir. Bəli, kobudluq var. Amma cərimə
verilə bilməz orada. Meydanstan kənarda cərimə ola bilməz. Sanksiya tətbiq oluna bilər, sarı vərəqə və yaxud da şifahi vərəqə, qırmızı vərəqə. Amma meydanstan kənarda bu sadəcə diqqətsizlik idi. Köməkçi hakim də burada kömək edə bilərdi, hətta dördüncü hakim də kömək edə bilərdi. Amma FIFA referisi üçün bu sıradan bir epizoddur. Gözəl meydansa, ideal meydansa və belə səhvlərə yol vermək olmaz. Hə, ola bilərdi ki, bundan qabağa bir qədər Orxan FIFA referisi kimi fikirləşib ki, artıq oyun üstünlüyü verim epizod var, amma orada cərimə zərbəsi yox idi. İkili mübarizə idi, cərimə burada baş verir və burada qeyd etdiyim kimi meydandan kənardadır və meydandan kənarda da cərimə zərbəsi verilməz. İkinci epizoda keçir Allah Tahir bəy, nələr yaşanır həmin epizodda? Offside epizodudur burada, aha. Daha doğrusu gol epizodudur. Offside var mı, yox bunun mu? Vaxtımız gedməsin deyənə, burada ən təkrarında önəmli... Təkrarında açıq aydın görünəcək burada. Təkrarında... Təkrarı gəlsin bu epizodun, çox gözəl saxladınız, super saxladınız və mən də burada həqiqətən köməkçi hakimi ortanın... Yəni, yeri də əladır. Yeri, mövqeyi superdir və son müdafiəsini tutub, ən önəmli məqam budur, günahkar Kəpəzin müdafiəçisidir, önə çıxmaq istədi və gedişdi, Kombinyoda... Əks, yəni bu tipli epizodda köməkçi hakimsin çox çətin idi bir epizodu. Hətta ekran qarşısında mən şübhə etmirəm ki, əyləşən bu oyunu izləyən tamaşaçıların bir 50% fikirləşdi ki, orada oyundan kənar vəziyyətdir. Amma burada mən köməkçi hakimi alqışlayıram. Belə də davam eləsinlər. Çox çətin bir epizoduydu və ümumiyyətlə bu turu Qəbələ oyununda köməkçi hakimi istisna halı təşkil edir. Digər köməkçiləri yəni onların aktivinə yazmaq olar. Çox gözəl bir epizod idi və hakimə də, köməkçi hakimə də halal olsun və çox gözəl də baş hakimə kömək elədi. Bir an epizodunda qaldırsaydı, qol da olmayacaqdı. O növbəti epizoda keçid alaq, Tahir bəy və görək həmin epizodda nələr yaşanır. Kəpəzin hücumudur, uzun ötürmə və yan xətt hakimi... bayrağını qaldırır. Bayrağını qaldırır, bunun təkrarı gələcəkmi, yoxsa burada başlayaq elə? Yəni, biraz arxaya verək zəhmət olmasa və burada saxlayaq yəni epizodu. Bir qədər əvvəl, ümumiyyətlə, Sənan bəy, birinci, ikinci köməkçilər olur və burada da bir qədər əvvəl təriflədiyimiz bu ikinci köməkçidir. Və burada səhv edən birinci köməkçidir. Və mən elə yer ki, gələn oyunlarda Orxan Məmmədov yerlərini dəyişməlidirlər. Çünki burada hər hansı bir oyundan kənar vəziyyətdən söhbət gedə bilməz. Biyaqçı epizod son dərəcə çətin epizod idisə, bu adi bir epizod idi və köməkçi hakimin yəqin ki, oyuna alüdə olub belə səhv eləməsi kobud bir səhvdir, bəsit bir epizodda səhv edib və belə hallara yol verməsinlər. Aha, onu yəni... Offside də sizcə, fikriniz belə oldu. Sonuncu epizodumuzdur və burada fikirlər müxtəlifdir. Mən birinci istəyirəm ki, Ceyhun Rızayev buna şərh bildirsin. Bu addımın hakim sarı vərəqə göstərir. Səncə, sənin fikrini bilmək istəyirəm, Ceyhun addım necə olmalıdır? Yəni, haqlı idi mi sarı vərəqədə? Valla, mənə gəlir burada ümumiyyətlə cərimənin olmamağı böyük sual işarəsi yaradır. Çünki ikili mübarizə gedir və bütün dünyada müdafiəçilər müdafiə olunan tərəf əldən istifadə edir. Baxır hansı qaydada. Və Elvin sadəcə tutmadı, saxlamadı. Yüngülvari, bəli, tutdu. Burada yəni, mənə görə burada oyun epizodu idi. Yəni, davam işarəsi getməli idi. Tahir bəy, sizin fikirləriniz? Bu epizoddan bir-iki dəqiqə, ola bilər ki, 5 dəqiqə öncə oyuna canlı baxmışam mən. Bir epizodu var idi, səhvləmirəmsə elə Elvinlə bağlı epizodu var idi. Hakim epizodu buraxdı. Və təkrarını da gətirmədilər ekrana. Və sanki o epizodun kompensasiyasıydı bu. Və hakim tərəfindən çox açıq bildirirəm, kobud bir səhvdir. Bəli, mən də razıyam. Nəinki sarı vərəqə, sarı vərəqədən heç söhbət gedə bilməz. Və ikili mübarizədə belə hallar dünya futbolunda çox baş verir və ikisi də fiziki gücə sahib olan istər Elvin, istər Qəbələnin, üzr istəyirəm, Kəpəzin 90 nömrəli futbolçusu Ebah idi səhv eləmirəmsə və burada ikili mübarizə gedir. Bəlkə siz deyirdiniz mənə sarı axtar tap, yəni balansı qorumaq üçün. Bəlkə burada sarı axtarırdı həmin bu epizodda ümumiyyətlə mən sizə deyim, Qarabağ Kəpəz oyunu... Hakim inspektorda Gülağa Cabbar var. Ola bilərmi Orxan Məmmədova desin?
Təbiidir ki, mən inanmıram ki, Gülağ Əzəbbarov Orxan Məmmədova bu epizodla bağlı fikrini bildirməsin və oyun çox rahat oynuyordu, belə götürək. İki komanda da futbol oynuyordu və Kəpəzi 3-0 olmasına baxmayaraq 70-75 dəqiqə yaxşı Qurban Qurbanov da qeyd etdi mətbuat konferansında. Düzgün taktiki sxem, sadəcə Qarabağın birbaşa üstün olması, fərdi, ustalıq epizodları biz bildirdik və ümumiyyətlə oyunda deyim ki, hər hansı bir qalmaqal baş verə bilərdi, futbolçular bir-birinə qarşı hörmətsiz yanaşırdılar. Xeyr, burada Orxan Məmmədov epizodu axtarıb tapdı və niyə tapdı? Yəqin ki, gələcək oyunlarda Sənan, biz görəcəyik. Mən burada bir qeydim var, əgər vaxtımız varsa. Var, var, buyur. Deyim. Yəni, Tərlan Quliyevdən danışacağım bir az. Yəni, bu futbolçu 23 yaşı var. Mənim yadıma gəlir 6-7 il bundan qabaq, mən hələ Tərlanın oyunu görməmişdim. 17 yaşlarında əsas yığmada oynayırdı. Neftçinin 17 yaşlarında əvəzəcilərə cəlb olunurdu. Qardaş, kimi görürdüm? Deyirdilər ki, Neftçidə bir futbolçu var 16-17 yaşında, Tərlan Quliyev. İkinci Rəşad Sadıqovdur, bu uşaqdan yoxdur. Parlaq gələcəyi var. Mən bugün baxıram Tərlan Quliyevə, yəni doğrudan mı Tərlan bu oyundan sonra öz-özünə bir sual verirmi? Mən niyə bugünə qaldım? Yəni perspektiv vəd edən, gələcəyin Rəşad Sadıqovu gözü ilə baxılan, iki il əvvəl Qarabağın böyük məbləğdə Azərbaycan realında pul verib, Neftçidən aldığı Tərlan Quliyev bu günləri 3 qolun üçündə də birə-birlərdə futbolçunu buraxır. Bir neçə tur əvvəl Zirənin oyunda 2 qolun ikisində də mövqe səhifi var. Qardaş, sən niyə bugünə qaldın? Sən niyə özünə fikir vermirsən? Baxın, Qara Qarayev, Ağabala Ramazanov, həyatda da dostlar. Eyni cərəyanın nümayəndələridir. Bugün Qara Qarayev Azərbaycanın bir nömrəli dayaq əli müdafiəçisidir. Ağabala Ramazanov son 2 ayda Azərbaycanın ən yaxşı hücuma meyilli futbolçusudur. Tərlan Quliyevdə inanılmaz bir eniş var. Və mən əminəm ki, bu onun özünə baxmamağı ilə, futboldan uzaqlaşmağı ilə, əlavə məşq eləməməyi ilə və ən əsası rejim saxlamamağı ilə, yuxusuna fikir verməməyi ilə bağlıdır. Tərlan qardaş, özünə fikir ver, nə qədər ki gec deyil. İndi sən bu mövsüm özünə fikir verməsən, bir ildən sonra heç kimə lazım olmayacaqsan. Birinci divizyon klublarında qeyb oynayacaqsan, özünə fikir ver. Hələ ki nə qədər gec deyil, ayıl. Tərlanın potensialı var, milliyə də çağırılır, amma bu oyunda Tərlan Kəpəzdə oynadığı kimi son müdafiəsi mövqeyində yox, dayaq müdafiəsi mövqeyində çıxış elədi, dayaq yarı müdafiəsi mövqeyində bəlkə o da təsir elədi. Amma tam razıyam Ceyhun bəy, Tərlan Quliyevdə ümumiyyətlə bir qədər stabillik olmaya bilər, Neftçidə bir yerdə çalışmışıq, çox potensialı var, mənə gəlir ki, bu tipli səhvləri aradan qaldıracaq və öz potensialını və millidə də möhkəmlənəcək. Təşəkkür edirəm sizə Tahir bəy və eləcə də Ceyhun Rzayevə minnətdaram fikirlərinizə görə. Vaxtımız artıq yekunlaşdı. Bizə ayrılan vaxt bugündük. Bu həftəlik bu qədər. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın.